Hal-hazırda Tovuz rayon Nəsimi Ticaret Mərkəzində un və taxıl məmulatlarının qiymətləri keçənlə baxanda taxıl biçimi başladığına görə taxılların qiyməti az miqdarda düşüb. Onların qiyməti hələ stabildir. Keçən il nətər idi, bu ildə həmən qiymətədir. Keçən il biçimdən qala taxılın qiyməti 48-50 qəpik. İndi isə hal-hazırda 46 qəpik, 45 qəpik satışdır. Bunlar məsələni 28 manat idi, indi hal-hazırda 26-27 manatdır. Qardalın qiyməti stabildir, hələ qardalın qiyməti 50 qəpik. Çəhələn vedrası şuma. 50 qəpik fərqi var. Bəli. Buyur, vabşı bahasılıqdır. Buyur, bahasılıqdır. Alma 1 manat 20 qəpik, hələ ki bahasılıqdır. Birazdan düşecek qiymətdir. Keçən 70-80. Limon dərə dənə 3-1 manat 40 qəpik. Keçən ilə indi fərq var. Buyur, bahasılıqdır. Qiymətdə fərq var. Şaftalar qiymətə var. 1-80-ə var, 1-50-yə var. 1-70-ə var, 3 manata var. Bu 20-30 qəpik hamısında bahalaşma var. Kartofun qiyməti ilə baxanda normaldır, münasibdir. Ən yüksək qiymət 50 qəpikdir. İri kartofa yüksək qiymət 50 qəpikdir. 40 qəpik, 50 qəpik. Xırda kartoflar 20-25 qəpik. Keçən ilə baxanda, bu vaxta baxanda demək olar ki, biraz yüksək idi. Bil ucuzluq. Soğan ümumiyyətlə ucuzdur. Belə deyim ki, kisi ilə bunu alanda 5 manatdır kisəsi. Kilogramla satanda 4 kilosu 1 manat, 25 qəpik. 30 qəpik, 25 qəpik. Sarımsaq biraz bahadır, sarımsaq bahalanır. Keçən ilin bu ilki vaxtına baxanda sarımsaqda çox fərq var. Keçən ilə 60 qəpiyə satırdım 1 kilosunu. İndi hal-hazırda ən balacasını 3 manata satıram. Kilosunu 3 manata. Keçən ildə kilosu 60-70 qəpik. Kişmişlə tüyü 50 qəpik, qalanı 40 qəpikdir. Keçən il nə bilim, keçən il. 1 manat 50 qəpik. Keçən il nə bilim, 1 manat, manat yarım. Bir ucuzlaşır. Hə, hə, bir ucuzdur, hə, yaxşıdır. Var mı? Onda var. Hası da 10 manatlar. 10 manatlar yok, hası var. Bunlar 10 manat. Onlar 6 manat. Bunlar 6 manat. Bir peynirin qiyməti keçən ilkindən indi bahadır. Ot yoxdur, ota görə bahadır. İndi hansı bazar yoxdur, qarantinə görə alıcı yoxdur. Gəlib gedən yoxdur bazara. Elə gəlir, oturur, qayda edir. Valla, alıcı yoxdur. Qaldı, qatıq süd, özün bilirsən, çalqı vaxtı olanda bax olur. Üçə də var, ikiyə də var, kəlliyə də var, hər qiymətəs var. El olur, manat yarıma düşür. Kəsçinin baxdı qara əlif. Yoxdur, malı pul etmir. Hal-hazırda pusat peynir 5 manat. Məsələn, hansı sort? İnəyi 4 manatdır, uşağındır, qoyunda 5 manat, 6 manat. Bax elə. Allah canını sağ eləsin. Qurub da ki, xəngəl yeməkdən ödər 4 manat, 5 manat. Kiloyu? Kiloyu 5 manatdır. Qiymətlər sabitdir. Körpə dana əti 10 manatdır. Birinci günü quzu 13-12 manatdır. Keçən il eyni qiymətdir, 1 manat quzu keçənlə baxanda bahalanır. Mal sabitdir, mal 10 manatdır. Keçən il də belə oldu, indi də belədir. Keçən il mal 11 manat idi, indi 10 manata düşür. Badımcandır, keçən ilindən indikiyə haradasa 30 qəpik uxarıdır. Pomidordur, 80 qəpik, 70 qəpik. Gənətə keçən ilə baxaraq biraz bahalçılıqdır. Xiyardır, 30 qəpikdir. Limonumuzdur, Afrika limonudur, qəşək limon keyfiyyətdir, 3 manat 30 qəpikdir. Bananımızdır. Banan da 1 manat 50 qəpikdir. 2 manat 30, 2 manat 50 qəpikdir. İndi endirimə satırıq 1 manat 50 qəpiyə.
O kadar da bahatçılıqdır. Yani devrana, quraqlığa baxanda o kadar da bahatçılıqdır. Hələ ki alıcımız yaxşıdır, boldur, alırlar, keyfiyyətlidir, çox razı gedirlər. Şükür Allah, yaxşıdır. Qiyməti də yaxşıdır. 28-30 qəpik arasıdır. Keçən il bu vaxtları hardasa 35-60 arası idi. Biraz iri xırdalığından arası var da qiymət. Bəli, 1 kilo keçənlə baxanda bir il çox münasibdir. Şələm qırk. Ənəsəl olduq, keçəmiş qiymətdir.